3 otaq, 122 kvadrat möhtəşəm təmirli bir mənzil çıxıb satışa. Təmirdən sonra yaşayış olmayıb. Həmişəki kimi ilk növbədə qonaq otağından sizi tanış eləyim. Tam əşyalı mebeli satılır, üstəgəl texniki avadanlıq. Qonaq otağının düz yanında mətbəx yerləşir, qarşısında eyvanı var, döşəmə hissəsi isti poldur. Dəhliz iki hissədən ibarətdir. Qonaq otağı və mətbəx. İndi isə digər tərəfdə yanaşı iki yataq otağı. Birincisi, əsas olanı, buranın da mebeli tam yığılıb. Bu otağın daxilində özünün hamam otağı, sanitar qovşağı. İkinci yataq otağı, buranın öz ayrı eyvanı var. Otaqların hamısında kondisioner quraşdırılıb. Sol tərəfimiz axıra kimi yığılmış dolab. Dəhlizdə yerləşən ümumi hamam otağı, sanitar qovşağı, paltaroyan burada yerləşdirilib. Əziz müştərilər, mənzil haqqında bütün məlumatların hamısını mətn bölməsində qeyd edəcəm. Hamıya uğurlar, görüşmək ümidi ilə. Yerləşmə yeri Triumf Palace yaşayış kompleksi, 28 may metrosuna yaxın, Yaşıl Bazarın arxasında.